ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullah ala a'daihi mecmain min el an ila likai yevmiddin. Hikmet elə fiili sifətlərdən də biri hikmətdir. Baxın, dedi Allah Teala iradə sahibidir. Bir, dünənlər ona bir balaca elə bir kəlmə söz dedi, bugünkü mövzu üçün bir müqəddim idi. Allah Teala ya iradə sahibidirsə və iradə sahibidir, avtomatik gərək muxtar ola, ixtiyar sahibi ola. İxtiyar olmasa, iradə mümkündür. Niyə üçün? Hətta adamı bir dənə işi görməyə məcbur da eləsələr belə, orada nədir? Qəsd hasıl olur. Amma cəbir, yəni o ümumi qəsd hasıl olunur da, nəticədə bu məcbur da olsa özü əlin uzadır da, külqabını götürüb telmanı atmağa məsələn. Hə? Amma o qəsd kifayət eləmir. Qəsd-i muxtar kifayət eləyir. Savab da o qəsd-i muxtara mütərəttib olur. Hə? Hələ hikmət qalıb. İndi iradə əgər muxtarla lazım məlzumdursa, hə? Elə avtomatik hikmət çıxır ortalığa. Bu mənim ixtiyar sahibiyəm və iradə sahibiyəm. Nə ixtiyarımın həddi var, nə də iradəmin həddi var. Hər ikisi naməhduddur. İradə və ixtiyarım hər ikisi naməhduddursa, elə Frişteyn, onda məndən baş verən iş gərək hikmət üzündən olsun. Yəni elədiyim, qərarı aldığım hər hansı bir şeyin hikməti olsun. Ola bilməz ki, mənim qərarı aldığım hər hansı bir iş hikmətsiz olsun. Niyə? Axı mən murid və muxtaram. Başa düşdünüz? İndi sən deyərsən ki, çox adam iradə sahibidir, özdə ixtiyarıdır, bəzi işlər görür ki, ölü toyğun gülməyə gəlir. Hə? Biz adamdan danışırıq da, xüsusən də biz danışırıq, o kəmali namütənahiyə malik olan bir dənə varlıqdan. Başa düşdünüz? Kəmali namütənahiyə malik olan bir dənə varlıqdan. Məlum. Ona görə avtomatik iradə ilə muxtar olan yerdə hikmət də gəlməlidir. Başa düşdünüz? İndi deyir, ba təvəccüh bir tozihi ki, dərbari iradə ilahi dadə şud, zimnən roşən gərdir ki, in iradə bir surəti qəzafi və bir hesab bir icad etici təəlluq nəmi girir? Allahın iradəsi barəsində verilən izaha əsasən, zimnən də aydın oldu ki, bu iradə hesabsız və bihudə bir surətdə hər hansı bir şeyin vücuda gəlməsinə təəllüq tapmaz. Yəni, hər hansı bir şeyi yaratmaqda, yaratmağa hədəfsiz və bihudə mütəəlləq olmaz, əlaqə yaranmaz onda. Başa düşdünüz, mən ki, muridəm və muxtaram, özüm də murid və muxtarlığımda heç bir həddim, çərçivəm yoxdursa, gərək məndən baş verən bir dənə iş hədəfsiz və bihudə olmasın. Cəzaf yəni ilə boş-boşuna olmasın. Məlum. Cəhəti kəmal və xeyri hanı? Hə, bəlkə ansı əsalətən moridi təəllüqi iradəyi ilahi vaqimi şəvəd, bəlkə o şey ki, Allahın iradəsinin əlaqəsi ona yönəlir, yəni Allahın iradəsi altında nə olur, qərar tapır. Əsalətən gərək nə olsun? Kəmal və xeyr, əşyanın kəmal və xeyr cəhətləridir. Başa düşdünüz? Allahın yaratmaq istədiyi şeyin Allah Teala kəmal və xeyr tərəfini nəzərdə tutub neyib? Yaradıb. Məlum. Niyə? Əsalətən budur. İndi gəlib bittəbə deyəcək ki, zatən budur. Bittəbə, yəni ikinci dərəcədə ki, məsələ ola bilər ki, xeyr və kəmal olmasın. Nə olsun? Məsələn də fərz edək. Bir dənə bir şey yaratmış, o düzəltmiş, biz buranın hamısını qızdırır, amma səs də eləyir. Onun səsi də gəlir, səsi də bizə mani olur. Əsalətən və bizzat bizim
o işi düzeldi bura koymakta məqsədimiz buranı istiləşdirmək ya sərinləşdirməkdir. Belə. Amma eyni halda da bir təbə yanında da onun səsi çıxır. Düzdür, biz onu elə düzeltmişik ki, o səs də oradan gəlir. Amma əslən bizim məqsədimiz o səs deyir. Bir təbə o səs çıxıb ortalığa. Mən qaçıram, ya maşını sürətli sürürəm ki, birini aparım xəstəxanaya həkimə çatdırım. Əsalətən və bizzat mənim iradəm təəllüq tapıb bunu həkimə çatdırmaq və ölümdən nicat vermək. Bir təbə maşında toz eləyir. Tozu kim eləyir? Maşın. Maşını kim sürür? Mən. Deməli tozu eləyən kimdir? Mən. Amma mənim məqsədim toz eləməkdir. Başa düşdünüz? Bir təbə bu elə bil ki mənim o əsli məqsədimin tabiçiliyində baxın. Biz işığı yandırırıq. Nədən ötürü? İşıqlanmaqdan ötürü. Kölcə əslən bizim nəzərimizdə bir əhəmiyyətli bir şey deyir ki, görürsən, avtomatik kölcə də çıxır ortalığa. Məlum. İndi məsələn, işıqdan uzaqlaşdıqdan kölcə uzanır. Yaxınlaşdıqdan kölcə qısalır. Biri də deyir ki, sən adil adam deyirsən. Niyə? Münafiqsən, gah böyücüyürsən, gah balacalaşırsan. Mən deyirəm ki, o mənim əsli məqsədim deyir, hədəfim deyir. Mənim əksi hədəfim buranı işıqlandırmaqdır. Məsələn, o kölcənin uzanması, qısalması və yaxud başqa hər hansı bir nəsə ortalığa çıxırsa, o bir təbədir. Da o məndən asılıdır. İndi birdən desələr ki, Allah Taala qadirdir. Sən kondisioneri ora qoyanda sərinləşdirməkdən ötəri nə olur? İyi. Rus dilində deyirəm burasını ki, sən də başa düşəsən də, sən ruski yazırsınız. Hə, iyi səs də gəlir, Allah qadir də axı eləyə bilər ki, neynəsin? Səs gəlməsin. Biz də deyirik ki, o Allahlıq deyir. O, bunun özünün xüsusiyyətindən və özünün bu cürə çıxarışı budur. Elə, məsələn, elə olsun ki, məsələn, toz çıxmasın, o onun təbii qanunudur. O torpaqdırsa toz çıxmalıdır onun. Məlum. Hədə nə xeyir, nə xeyir oldu ondan, nə ləzzətdir. Məlum. Və çün təzahümü maddiyyat, mucibi nəqsi və ziyanı bəzi əzanha bir vəsili, bəzi digər mişəvər. Və çünki maddiyyatın təzahümü, təzahüm bilirsiniz nə sözdür? Zəhmət söhbəti, zəhmət. Məsələn, deyirəm ki, zəhmət verdim sənə, yəni əziyyət elədim də sənə. Təzahüm təfaul babından da qarşılıqlı mənasına da bunun ona əziyyət verməyi, onun buna əziyyət verməyi. Yəni, iki dənə maddi şeyin bir-birinə mani olmağı. Başa düşdünüz? Deyir üçün təzahümü maddiyyat, mucibi nəqs və ziyan, ziyanı bəzi əzanıha bir vəsiliyə bəzi digər mişəvət, maddiyyatın təzahümü, bir-birinə mani olmaqlığı, o maddiyyatın birinin o birisinin vasitəsilə nöqsanına və ziyanına səbəb olur, çatdı, nöqsan və ziyanına səbəb olur. Muqtəzai məhəbbət-i ilahi bir kəmal inəs ki, Allah-u Teala'nın kəmala olan məhəbbətinin muqtəzası, xüsusiyyəti budur ki, peydayişi məcmu anha bə qune ibaşət ki, onların ümumiyyətinin, toplumunun vücuda gəlməsi bir formada ola ki, xeyr və kəmali bir işləri bər anha mütərəttib yərdəd. Onlara daha artıq xeyr və kəmal mütərəttib olsun. Yəni, daha çox xeyr versinlər və daha çox xeyr götürsünlər. Nöqsansız bunu yaratmaq mümkündür. Çünki təzahümü maddiyyat nəyinsə biri-birinin ziyanına və naqisliyinə səbəb olacaq. Belə olan halda, nə olursan, onu bilirsən ki, nə olsun? Bu, bir formada olsun ki, daha artıq xeyr gəlsin və ən aşağı səviyyədə minimumda ziyan şey olsun. Bu, məsələn, fərz edir. Təyyarəçi, təyyarənin şoferi, liotçik, neyir liotçik? Liotçik gör ki, mən göydə qalsam partlayacaq. Hamda Allahın rəhmətinə gedəcək. Bu neyir?
göydə qalmır, düşür yerə. Amma bir formada eləyir ki, nəhayət dərəcədə burada ziyan az dəysin, az adam ölsün, az adam xəsarət alsın. İndi bir nəfər, iki nəfər də ölsə də o sürücünün şeyi döyürdü o. Bu, elə də belə də o samolyot gəlib yerə düşəndə iki nəfərin quluncu çıxmalıdır, elə döyür, o cürə. Amma orada o nəyi nəzər alır? Toplumun ümumi xeyrini nəzər alır. Baxın, dünya qanunlarına baxsanız, dünya qanunlarının birinin o birisinə ziddiyyəti var. Hətta bir ölkənin öz qanununun bir bəndiylə o biri bəndinin ziddiyyəti var. Amma nə olur? Bunlar bir formada elə bilər ki, hə? Daha arif, hətta bu iki maddə bir-birinə ziddiyyətdə olsa, hə? Onlar üçün gəliblər, elə bil istisnalar qayıl olublar. Pavərəqi vırıblar da. Hə? Onun vasitəsilə ki, bu qanundan da istifadə olunsun, bu qanundan da istifadə olunsun. Nəticədə xeyir çox aparılsın, ziyan da az olsun. Bax, onu yadınıza bir dənə şey salın, tam şəkildə aydın olacaq. Sərfdə elal qaydası ki, oxumuşduz, yadınızda da döyürüz, belə də qalıb, belə yuxu kimi. Elal qaydasında bir 6-cı elal qaydamız vardı, bir dənə də 8-ci elal qaydamız vardı. Bunlar ayrı-ayrılıqda özü bir dənə qanundur. 6-cı elal qaydasında biz sözün üstündə tətbiq eləyirdik, 8-ci də. Hər ikisi də yaxşı idi, yaxşı nəticə verirdi. Bir dənə kəlmənin düzlüyündə, filanında, bəsməkəndə, oxunmasında, nə mənasında fərz eləyək təsiri var idi. Amma bəzən də olur ki, 6-cı elal qaydası ilə 8-ci elal qaydası ikisi də gəlir bir dənə kəlmənin üstündə toqquşur. O da gedə bilər, bu da gedə bilər. O deyir, mənimdir meydan, bu deyir, mənimdir meydan. Hə? Bunu da ikisini də elə eləyəsən ki, bir dənə qanun gələ bura, ikincisi gəlmiyor da mümkündür. Çünki kəlmə özün bir yerə qoyub ki, onu da qəbul edir, bunu da qəbul edir. Hə, iki qanun birləşir. Biz bunun ikisini də az çox heç birini tətbiq eləməsək olmur. Birini də tətbiq eləsək, o birisini də tətbiq eləməsək, o da olmur. O da olur ədalətsizliyi məsələn. Başa düşdünüz? İndi biz məcbur onu eləyək. Bir dənə qanun çıxardırıq, ikinci qanun. Bunun ikisindən də tam istifadə eləyək. Nöqsan da nə olsun, az gəlsin, azalsın, düşsün nöqsanın şikalası aşağı axıra qədər. Neyləm ki, özümüzdən bir dənə qanun qoymuşuq ki, 6-cı elal qaydasının 8-ci elal qaydasına üstünlüyü var, müqəddəmliyi var. Harada, bəli, 2 dənə elal qaydası, yəni 8 ilə 6 təzahüm elədi, əvvəl 6-nı tətbiq eləyəcək. Sonra 8-ə bir şey qalsa, 8-də aparacaq, qalmasa da qalmayıb. Bu yolla biz bir dənə ümumi qanunu nəzərə alırıq və ümumi qanunu nəzərə alandan sonra nəyirik? Onu tətbiq eləyirik, daha artıq xeyir aparaq və nəhayət dərəcədə nə ziyan hasıl olsun. Bizim bil əsli və bizzat məqsədimiz o daha artıq xeyri və kəmalı əldə eləməkdir. İndi orada 6-cı elal qaydası ilə 8-ci elal qaydasını kim tətbiq elədi? Biz. Elə? Amma da onu bizim tətbiq eləməyimiz nədir? Bil əsli deyil, bit təbəədir. Başa düşdünüz? Bit təbəədir. Mənim məqsədim kəlmə düzəltmək idi. Əsalətən. İndi gəldi, birin qanunun sındırdığı o birisini tətbiq elədi ki, o bil əsli deyil, bit təbədir. İndi sən yaxşı alim ol, neynəmə? Elə ki, bunun təzahüm olmasın da biri çıxsın və nəticədə də daha artıq xeyir aparaq, heç ziyan olmasın. O biri qanunu tapdamıyor. O mənli deyir ki, o kəlmənin xüsusiyyətidir. Başa düşdünüz? O maddiyyatın xüsusiyyətidir. Ki, xeyr bəli, və əz səncidən inqunə rəvabit məfhumi məsləhət bedəsmi ayət. Bəs bu dediyimiz, bu söylədiyimiz söhbət ki var, Allah-u Teala iradə sahibidir və muriddir, ona görə da yaratmaq istədi ki, hər bir şeyin daha nədir, ən yüksək səviyyədə xeyrin və kəmalın nəzərə alıb yaradır və tüm maddiyyət aləmi, təzahümat aləmidir. Elə bəzi maddi şey, bəzi maddi şeyin ziyanına və nöqsanına səbəb olur və buna görə də Allah-u Teala
bir forma tətbiq edir ki, artıq dərəcədə, yəni nə qədər mümkündürsə xeyr və kamal götürülsün orada və nə qədər mümkündürsə ziyan olsun, azalsın, hə, ziyan azalsın. Pəs onda Allah-u Teala əşyanın nəyin nəzərə alır? Məsləhətin. Məsləhətin nəzərə alır. Əşya və yaxud o əşyadan istifadə eləmək, ümumiyyətlə o yaranış nədən ötürüdür, kim üçündür? Onların məsləhətini nəzərə alır, bunu yaradır. Avtomatik də burada Allahla yaranmış arasında bir dənə rabitə və izafə, nisbət yaranır, o xətt yaranır, o başqa feil sifətlərdə olan xətt yaranır və nəticədə də nə olur? Bir dənə məsləhət. Məsləhət sifəti Allah Taala üçün nə olur? İntiza olur, ələ gəlir. Məlum? Ondan sonra və gərnə məsləhət əmri müstəqil əz vücud-i məxluqat nist deyir, bu cürə olur bir dənə məsləhət sifəti əmələ gəlir və illə məsləhət özü məxluqatın vücudundan ayrıca müstəqil bir dənə sifət deyil. Ki məsləhəti bir dənə müstəqil surətdə, baxın, gəlin deyər, bu qurban, bu sabit, bu samit, bu said, bu da mürşid, bu da məsləhət. Belə bir şey yoxumuzdur. Bunların ikisinin arasında olan rabitədən və nisbətdən bir dənə məsləhət gəlib çıxa bilər. Və illə məsləhət özü müstəqillə olan bir şey deyil. Məsləhət hardadır? İki dənə şeyin təzahumunda. Başa düşdünüz? Ki, hansı məsləhətdə onu eləyək? Müstəqil surətdə bir dənə məsləhət yoxumuzdur. Ona görə də bir nəfər deyir, ha, istəyirəm səndən bir məsləhətləşəm. Niyə iki yol ayrıcında qalıb məsləhətləşir? O adam ki, fikri dəqiqdir, seçimi ancaq bir dənədir, başqa variantı yoxdur və elə onu eləyəcək, orada da məsləhət yoxdur ki. Hə də yoxdur, məsləhət yoxdur. Daimi bir şey deyil, məsləhət? Hə, indi daimiliyi ilə qeyri-daimiliyi baxır bizim o yaradacağımız, qərarı alacağımız işin vəziyyətinə. Hə? Elə bil ki, ancaq budursa, heç. Hə, bu elə, yenə orada da məsləhət nə mənadadır? Məsləhət bu intizai formada yox. Bizim bu adi dilimizdə işlədiyimiz məsləhət, yəni elə bu yaranmalıdır. Başa düşdü, baxın. Cənab-ı Cəbrəlin yaranmasında nə iləsə təzahumatı yox idi. Hə? Orada Allah-u Teala Cənab-ı Cəbrəlin yaradanda məsləhət sifəti onun üçün icad olmayıb. Niyə görə? Çünki alternativi yox idi axı. İkisini müqayisə eləsin, sonra Cənab-ı Cəbrəlin, məsələn, mürşidə nisbət üstünlüyü çox olsun, Allah-u Teala Cənab-ı Cəbrəli yaratsın, bunu yaratmasın. Tam məsləhət sifəti şey. Bu zatən elə bu vücuda gələ bilir. Oradakı məsləhət, bizim bu adi dilimizdə işlədiyimiz məsləhət. Biz elə məsləhət oldu, gedək məsələn, bu ölüyə bir baş sağlığı verək və ya bu toya bir mübarəkbazlıq eləyək. Mübarəkbazlıq eləyək. Bazlığı yox. Hamının üzü açıldı, o söz eşitmək. Hə? Baxın, orada ikinci variant yox idi. Bu məclisə gedək, ya bu məclisə gedək, ya bu toya gedək, ya bu toya gedək. Elə bir dənə idi, orada getməyə bizim şəraitimiz yerində idi. Biz orada deyə bilmərik, məsləhəti nəzərə aldıq, bu toya getdik, ya bu yasa getdik. Bunun alternativi yox idi axı. İkisi müqayisə edir, məsləhəti çıxar. Hə, indi məsələn... Hətta seçim, seçim yoxdur və yaxud da seçim mümkündür seçimə ehtiyac olmasın. Da orada məsləhət sifəti çıxmır ortalıq. Və gərinə əmri müstəqil əz vücud məxluqat necə ki təsir edər peydaş hanı? Səncikdən ölçmək də və səncikdən inqunə rəvabit məfhum məsləhət bedəsinə aid. Bu cürə rabitələri ölçməkdən müqayisə eləyib ölçürsən də nə olur? O məsləhət sifəti ortalığa çıxır və bu məsləhət də bir dənə nədir? Müstəqil və məxluqatın vücudundan ayrı olan bir varlıqdır. Təsir edər peydayışı anhadaşda başa. Ki onların vücuda gəlməyində təsirli olsun. Başa düşdünüz? İndi biri deyə bilər ki, onda mürşid məsləhətən yaradıb, yaranıbsa, mürşidi məsləhət yaradıb. Da Allah yaratmayıb. Dedi, elə. Onda cavabında deyir ki, xeyr. Mürşid yaransın ya məsələn Həsən Qulu yaransının arasında olan müqayisə və rabitədən bilən məsləhət olub ki, mürşid yaransın, o məsləhət orada
O içinən şeyin arasında olan müqayisədən intiza olunan bir dənə sifətdir. Nəinki məsləhət özü bir dənə vücudu, xaricisi olsun, özdə müstəqil bir varlıq olsun, mürşidi də o yaratsın. Məlum. Aha. Çərəsət ve inki dər iradə ilahi əsər ve güzarət. Məsləhət müstəqil bir dənə demək olar ki, vücud deyil, varlıqların, mövcudatların vücuda gəlməyində təsir qoysun, onda qalmışdı ki, gəlib Allahın iradəsində təsir qoya. Bilirsiniz, bu bir dənə gizli suala cavabdır. Biri elə bil deyir ki, Allah ki, burada bu məsələdə məsləhəti nəzərə aldı, yarattı bunu. Bəs bu, məsələn, kamranın yaranmasının, kamalın yaranmasına üstünlük təşkil eləməsi bir məsləhətdir. Hə? Allah da kimi yarattı kamalı? Kamranı. Pəs bu işin məsləhəti Allah'da təsir qoydu. Əslən ucradır. Allah ondan heç mütəsir olmadı. Biraz ağırdır ha bunu biraz yemək. Ha? Deyirik ki, məsləhət orada intizai bir dənə sifətdir. Başa düşdünüz? Elə bir müstəqil varlıq və mövcud deyil ki, insanın vücuda gəlməsində təsir qoysun və yaxud Allah'ın o insanı yaratmağında təsir qoysun. Hacı, onlar üçün sual verirəm. Elə bir Allah bu gündən sonra, məsəl üçün, kimdənsə kimlər yaranacaq. Heç onlar, məsəl üçün, bu heç nütfə şəklində də deyir belə, amma onlardansa kimlərsə yaranacaq, Allah onu bilir da. Bəli. Və o necə olur ki, bu, məsəl üçün, ki, Allah onu hansısa bir siyada görə ki, yəni bunu öldürdü, bunu yarattı, yəni o zaman. Bildim. Amma anda ki, o məsəl üçün, indi o deyir ki, o Ələstu bir Rabbikum, o ayən ki, yəni ona göstərdi, orada deyir, hamı vardı. Da deyir, bütün, yani onları ki, Allah yaradacaq orada idi. Onlar ki, yaradacaq. Yəni, baxın, məsələ nədir? Orasını düz fikirləşmirsən də, Allah Teala müqayisə elə də onu mən misal ünvanında deyirik. Kamranla kamalı yaratdı. Kamal yoxdur. Yo, mən çatmır ona görə. Yo, bildim, başa düşdüm. Yəni Allah Teala bunu məsələn məsləhət bildi, yaratdı, o birisini yaratmadı. Ha? Belə bir şey yoxumuzdur. Ona görə də deyir. Əgər elə bir şey olsa baxın, əgər biz burada olduğumuz kimi mən çay üçün kamalı göndərim, ya kamranı göndərim. Bu cürə mövzu olsa və baxıram, görürəm kamran yaxşı çay dəmləyər, subay oğlandı daim dəmləyirsə, kamal evlənəndən sonra unudub onu məsələn. Orada mənim kamranı göndərməm, kamranda olan məsləhət məndə təsir qoydu. Amma o dediyimiz məsələdə alternativ yoxdur axı. Ki seçim, alternativ yoxdur fərz eləyək. Allah Teala o bilirdi kimlər yaranacaq və kimlər xeyirlidir, onları yaratsın, o ziyanı olanları yaratmasın. O yox idi. O Ələstü bi Rəbbikumda da bəla deyənlər hamısı onlar var idi, onlar idilər ki, bunlar yaranacaqdılar. Və indiyə qədər də fərz eləsək, Ələstü bi Rəbbikum elə eşitdiyimiz kimi, oxuduğumuz kimi qəbul eləsək, yarananlar da orada olanlardan doğru heç kim gəlib əlavə olmayıb. Başa düşdünüz? Allah Teala da məsələn o misal ünvanında biz deyirik, səndə günah yoxdur, bizim misalımızda o sual doğrulur. Bəs məsləhət necə təsir qoymadı? Qoydu ki, amma sadəcə olaraq, baxın, mən elə birbaşa istəkanı bu formada yaradıram, heç nə ilə də müqayisə eləmirəm və bilirəm ki, bunun ən yaxşı yaranma forması budur. Başa düşdünüz? Dayı, iki dənə deyir, bunu seçim, ya bunu seçim. Bilirsiniz? Hə? Ən kamili budur. Bundan kamil tər ola bilər, yox. Niyə üçün bunun bundan artığına çıxarı yoxdur? O üçün də alternativ olmur. Olmur, bəli. Hasıl ankiyi, deyir, nə başınızı göynədim. Çün əfəal-i ilahi, əsifat-i zatiyyəyi o, manəndi elm və qudrət və məhəbbət və kəmal və xeyr sərçəşməmi girəd. Nəticə deyir, budur ki, o ki, çünki Allah Teala'nın fiilləri, işləri, onun elm, qudrət, kəmal və xeyri olan məhəbbəti kimi zati sifətlərdən sərçeşmə tutur, qaynaqlanır. Bir həmişə bir surəti təhəqqüq miyabət ki,
həmişə bir formada təhəqquq tapır ki, daray məsləhət başad. Baba, qay məsələn, mən dediyim kimi Allah Teala müqayisə eləyib yaratmır. Elə birbaşa, çünki elmi var, elə qüdrəti var, hə. Sonra kəmal və xeyrə məhəbbəti var, elə birbaşa bu formada yaradır. Başa düşdünüz? Bu da əslən məsləhət qayda məndə Allah'ta təsir qoya, elə bir şey yoxumuzdur. Heç bunun özündə təsir qoya bilmir. Məlum, sadəcə bunun ən yüksək formada yaranmasından bir dənə məsləhət surəti nəyə sifəti intiza olunur. Məlum. Onda Allahın insanları yaratmada məsləhəti, xeyriyə məsləhətidir. Hikmət. Məsləhət üzrə. Onda məsləhət deməsiyor, ən kamil, ən yaxşısını yarattı, belə desiyor. Ən yaxşısını da yarattı, yəni məsləhət o dediyim kimi də bizim... Dediyimiz məsləhət yenə də əmələ gəlmək, alternativ yoxdur. Yox, bildim. Məsləhət əmələ gəlməyi, o məsləhət ki, təsir qoyar ya bu tərəfdə, ya bu bir tərəfdə, o alternativin olub-olmamasında döyür. Hə, ola bilər, sən deyən məsləhət alternativ olanda olar və o da bir variantın seçilməyində məndə ya onda təsir qoyar. Başa düşdün? Deməli, Allah pisi də yaradırsa, pisi də yaradırsa, deməli, Allahın orada məhəbbəti var da, təbii ki. Biz zat... Vahabi olmasa, şiələr bir-birinə meydan olmaz. İndi belə deyək də, məsələn, məsələn, hə. Məsələn, bizzat Allahın yaratmaqda məqsədi sən deyəndir. O birçilər bir təbəət çıxıb ortalıqda. Baxın, nə ələmum, Allah tələmum. Mən bilənləri siz bilmirsiniz, Allah mələklərə dedi. Allah tələ bilirdi, mən Adəmlə Həvva ki, başlayacaq fəaliyyətə, öz fəaliyyət şeyinə, buradan Qabil də doğulacaq, Habil də doğulacaq. Elə deyir. Amma tüm Habil nələr eləyəcək? Əsl məqsəd o idi. Əsl məqsəd o idi. Ona görə Allah Teala dedi, dox. Habili də dox, Qabili də dox. İndi təbii aləmində elə bir şeyi yoxdur, gücü yoxdur ki, Habili doxsun, Qabili doğmasın. Başa düşdünüz, o kondisioner elə bir forması yoxdur ki, işləsin, amma səsi gəlməsin. Dəyə amma uça. Belə bir şey yoxdur. Ona görə də Allah Teala'nın əsr məqsədi o innə ələm, vəla tələmin deyəndə yaxşılaradır. Bu pislər də bit təbəət çıxıb ortalığa. Əlbəttə, bir an söz deyim, çox ağır bəhsdə. Önər Kumeyldə dedim, ham elə... Ham elə belə də gic-gicə ki, çıxdı getdi. Məsələn, əgər Allah Teala'nın icazəsi olmasa, Şümür İmam Hüseynin başını kəsə bilməzdi. Necə məsələn, qılıncı Həzrət İsmailin boğazını kəsmədi, amma daşı böldü. Burada da belə. Onu deyir, Allah Teala kəsib ki, İmam Hüseynin başını, şümür yox. Bilirsiniz necədir? Baxın, o məsələdə bir var Allahın elə bir iradə zatisi ola, biləsin. Bu birisi bir təbəədir. Belə başqa bir formada deyəndə, deyək ki, o, məsələn, Allah Teala'nın ona iradəsi iradə-i təkvinidir, təşrii döyür. İradə-i təkvinidir. İradə-i təkvini yəninə Allah Teala bir adama enerji verib, əlində qılınc tutsun və istədiyi tərəfə fırlasın, istədiyi işi ondan görsün. Mırası Allaha qədərdir. Ondan sonra onu qurbanın başını kəsirsən, ya İmam Hüseynin başını kəsirsən, o tərəfin öz ixtiyarındadır. Allahın iradəsi, rolu orada odur ki, mən sənə pul vermişəm. Amma gedib içi almışsan, ya su almışsan, o sənin işindir. Mən amma burası dəqiqdir ki, sənə pul verməsəydim, sən gedib içi alıb içməyəcəkdim. Məlum. İndi mənim də sənə içi pulu verməməyim nədir? Mümkündür, mən gərək sənə pulu verəm. Gərək sənə pulu verəm. Bu, belədir də. Yəni, mənim əksilində su yaratmağı, belə deyə də, Allah Teala nemətləri yaradıb, ondan kafir də yer, mömin də yer. Allah elə yaratsın ki, ancaq kafir yesin, mömin yeməsin, bu dünyanın ona çıxarışı yoxdur, çıxarı yoxdur. Amma ona görə, məsələn, qiyamət aləmi ki, başqa bir aləmdir, orada görürsən ki, münafiqlər deyəcəklər ki, diyanun hətta nəqtəbis min nurikum.
biz de sizin nurunuzdan istifadə edəyək. Deyirlər ki, hərrama, innama hərrama Allahu əleykum, ya hərrama Rəbbi əleykum, belə. Allah Teala onu sizə haram edib. Baxın, biz dünyada elə bir işıq yandıra bilərik ki, ancaq özümüz istifadə edək, yanımızla gedən istifadə eləməsin onu. O qədər yolda maşının işığı sönüb, qatmışıq maşını qabağımıza bir dənə işıqla aparmışıq. Onu salmışıq qabağa, işıq güzcülərin qatlamışıq, demişik, sən güzcüyə baxmadı, daldan mən gəlirəm. Nədir, vursam da mən vuracağım. Qoyma, şeydir, belə də başqasını qoymayacağım bura girmə. Sən ancaq qabağa bax. O mənim işığımla gedir 200 kilometr. Amma mümkündür dünyada bir dənə işıq yana, işıq yəsinin yanında da biri olu ondan istifadə eləməyə. Amma ahirətdə bu münafiq ki çağırır ha, deyən işığından mən də istifadə eləyim. O işığı görür, görmür? Görür. Amma görsəniz, o bu işıqla gedir. O amma zülmətdir, görmür. İşığın olmasını görür, amma işıqdan istifadə edə bilmir. Ha, o aləmdə bu mümkündür, amma bu aləmdə nədir? Mümkündür. Bir surət təqmiyyəbət ki, daray məsləhət başı. Yəni, bir işlərin kəmal və xeyr bəranı həm mütərəttib yerdədir. Yəni, onlara ən yüksək səviyyədə xeyr və kəmal mütərəttib olsun. Vətçinin iradəyi, benami iradəyi həkimanın namı demiş əvvəl. Bax, belə bir iradəyə, iradəyi həkimanə deyirlər. Hikməti var da, bunu niyə bu formada yaradıb, ta bu birisi belə bir formaya düşüb. Məlum. Vəz anca sifəti digəri, bəray xudam tadlər məqamı fel, benami sifəti həkim intizami gəlirlər. Elə burdandır da, fel məqamında, iş görən məqamında Allah Teala üçün nədir? Bir dənə həkim sifəti başqa bir həkim ünvanında başqa bir sifət nə olur? İntiza olur. Ki, manəndir digər sifat feliyə, qabili bazgeç və sifatı zatiyyə xahət bud. Başqa feli sifətlər kimi bunun da zati sifətə qayıtma qabiliyyətindədir. Zati sifətə nə edəcək? Qayıdacaq bu da. Məlum, o hikmət qayıdacaq Allahın məsələn iradəsinə. Piriştin. Əlbəttə, bayət təvəccüddaş ki, əncam-ı qarbi xatiri məsləhət beyin məniniz ki, məsləhət illəti qayib əray xudayım tal başıd. Bunu təzədən təkrar edir. Bayaq dedik, ya müstəqil bir şeydə deyir məsləhət ki, ya məxluqatda təsir qoysun, məxluqatı yaratsın, ya da qayıdıb Allah Taalada neynəsin, təsir qoysun. Bayaq demişdik də, burada da deyir, diqqət eləmək lazımdır ki, bir dənə işi hər hansı bir məsləhətə görə əmələ gətirməkdir. Bu mənada deyil ki, məsləhət özü nədir? Allah Taala üçün illəti qaidir. İlləti qaidir. Bəlkə nu-i hədəfi fər'i və təbə'i bir şumar mirəvəd. Bəlkə bu, bir dənə fər'i, ikinci dərəcəli və təbə'i, yəni bizzat yox. Bir təbə nədir? Bir hədəf növüdür. Bir təbə bir hədəf növüdür. Allahın əsl məqsədi səni yaratmaqdır. Amma səni elə yaratsın ki, daha yüksək xeyrə, yəni o həkimanəlici bir təbə, nu-i bir şeydən, nədə onun adı, hədəflərdən fər'i bir hədəf növüdür ki, nə olub? Təbə'idir. Bir təbə ona mütəlləq olub. Yəni, Allah üçün illəti qai deyil hikmət. Başa düşdünüz? Və illət qai əsli bəray əncam qarıha həman hubbe kamalı namütənahi zatiyizd. Həmin işləri əmələ gətirməkdən ötəri əsli illəti qai kəmal-i namütənahiyə olan məhəbbətdir. Başa düşdünüz? Allah Teala'nın səni məni yaratmaqda məqsədi, əsli məqsədi kəmal-i namütənahiyə olan nədir? Məhəbbətdir. Pəs burada illəti qai gəlir zati olur. Hubbe kəmal. Başa düşdünüz? Bu hikmət və məsləhət sadəcə illəti fər'i və təbə'i olur. Məlum? Ki, bir təbə, bir asar an, yəni kəmal-ı mucuda təm təəllüq darəd. Bu, hubbi bi kəmal-ı namütənahi, bir təbə olaraq, nədir? Onların əsərlərini hanı və illəti qayəsli bəray əncam qarıha həmən hubbi kəmal-ı namütənahi zatiyiz ki, bir təbə, bir asar an, yəni kəmal-ı mucuda təm təəllüq mi girəd. O,
mövcudatın kəmalına da bu bir təbə əlaqə tapır. Allah Taala'nın zaten məhəbbəti kəmal-i namütənahiyyədir. Allah çərçivəsiz, hədsiz bir kəmal görmək, yaratmaq istəyir. Mövcudatın kəmalına olan məhəbbət o bir təbədir. Başa düşdünüz? Ona görə də o feili sifətlərdən olur və nə olur? Elə zatı sifətlərdən də olmur. Sadəcə zatı sifətə qayıdır. Ağırdırsa oxumayın. Qalsın sabah əlbəttədən başdan oxuyaruq. Və əzincə az ki, qof demiş əvəd. Elə burdandır, deyilir ki, illət-i qaib əray əfali ilahi həmən illət-i failiyizd. Allah Taalanın işlərindən ötəri illət-i qaib, yəni son hədəfdə, əsl hədəf illət-i failiydi. Demişdik də əvvəldə də bunu. İllət-i failiydi. Və Xuday-i Mutaal hədəf və ərəz-i zaid bərzat nədarət. Allah Taalanın zatından əlavə hədəf və qərəzi yoxdur. Heç bir zatından kənarda heç nə yoxdur. İllət-i qai Allahın failiyyətidir. Başa düşdünüz Allahın failiyyəti. Və orada da dedik ya, ağacın da vücuda gəlməsində torpaq illətdir. Amma deyirdik ki, o illət-i əsli illət-i faili deyil. Natəmam olan bir dənə illətdir. Başa düşdünüz? Hədəf və qərzat. Amma in məsləb münafatı nə darət? Bainki kəmal və xeyr və məsləhəti mövcudat bir unvanı hədəfi fəri və təbəyi bir hesabı avarət. Amma bu ki Allah Taala üçün illəti qai həmin illəti failidir. Bunun ziddiyyəti yoxdur ki nədir? Mövcudatın məsləhət və xeyri və kəmalını fəri və təbəyi bir hədəf unvanında da nəzərə alaq, hesablayaq. Onun heç bir problemi yoxdur. Və bir həmin mənası ki, əfəal ilahi dər Qur'an-ı Kerim təlil bir umur işidir ki, elə bu mənadır ki, Allah Taalanın feilləri Qur'an-ı Kerimdə bəzi işlərlə illətlənibdir. Təlil olub bilirsiniz nədir? Yəni, illətin gətirib bəzi işlər qərar verib ki, buna görə belə elədi. Və buna görə belə elədi, o bu var, ha? O eləməyin nə idi, o işin olunmuş işin illətidir. Deyir Allah Taalanın feillərinin bəzi işlərə olan illəti əfəal-i ilahi dər Qur'an-ı Kerim təlil bir umur işidir. Allah Taalanın feillərin bəzi işləri Allah Taalanın feili üçün nə edibdir? İllət gətiribdir ki, vazgeçdi həmin ona bir kəmal və xeyri məxluqatı. Onların hamısının qayıdışı nədir? Məxluqatın kəmal və xeyri nədir? Allah nə? Bax, deyir, və ma xələqtul insə vəl cinnə illa liyəbidunu. Biz insi və cinsi, cinni xəlq eləmədik, məgərin ki, bizə ibadət eləsin. Mənası nədir? Biz İnsi və cinni bizə ibadət eləməkdən ötürü yaratdıq. Allah Taalanın bu insi və cinni yaratmaqda nəyi, məqsədi bunların ibadət eləməkdir. İbadət eləməkdir. Pəs Allahın bu işi görməkdə illət nədir? İllət kəmaldır. Məsələn, hələ deyək ki, namütənahə deməyəcək, kəmal və xeyri bəndə. Bəs o bəndələrin ibadəti illət oldu Allah Taalanın bu bəndələri yaratmağında. Yox, bəndələrin ibadəti, bax, sizin susuzluqdan qutarmağız səbəb oldu mənim sizə su verməyimə. Mənim də sizə su verməyim də məqsədim sizi kəmala yetirməkdir. Başa düşdünüz, üçüncü mərhələ oldu. Deyir ki, Qur'an-ı Kerimdə Allah Taalanın feillərin illətlərini bəzi işlər gətirib və bunlardan da görükür ki, bunlar hamısının qaydışı zatı sifətədir. Baxın, mən yaratmışam sizi mənə ibadət eləməkdən ötürü. Sizin ibadətiniz mənim sizi yaratmağıma illət və səbəb oldu. Elə deyir, bəs mənim məqsədim sizin ibadətinizdən xeyr və kəmaldır. Başa düşdünüz? Çinancı azmayışıdan və intixabı behtərin karıha
və bəndəgi xudakardan və rəsildən bir rəhməti xası və cavidani ilahi, necə ki imtihan olunmaq və ən yaxşılarını seçmək, işlərin ən yaxşısını, deməli imtihan eləyib olunmaq və işlərin ən yaxşısını seçmək və Allaha bəndəçilik və Allahın xüsusi və əbədi rəhmətinə yetişməklik bi unvani əhdafi bəraya fərinəşi insan zikrüşüdür. Ki, Qur'an-ı Kerimdə insanın yaranmağından ötürü bunlar hədəf kimi zikr olunubdur. Başa düşdünüz? Liyəməyizəl xəbisə minət təyyib. Yaratdım ki, pislə sizin xəbisiz ansızdır, paçız ansızdır. Ondan sonra nədir? Liyəziyə ən yaxşı əməllə, mükafatla kimi cəzalandırmalıyıq, kimə mükafatı verməliyik buna görə. Ondan sonra müxtəlif şeyləri ki, siz ki, əyyukum əhsən və əmələn, hansız daha çox yaxşı əməl eləyəcəksiniz. Bax, bunların hamısı insanın yaranmağından ötürü nədir? İllət kimi Qur'an-ı Kerimdə göstərilib ki, və tərtib hər qula məzanha müqəddimi digərimi başladı. Tərtiblə ki, o saydığa, onlardan hər təkdə ki, o birisi üçün nə olur, müqəddim olur. Necə sizin ibadətiniz yaranmağıza səbəb oldu, yarandınız və sonra da mən sizdən ibadət istədim. İbadət istəməyində elə bir ona müqəddim oldu, sizin kəmala yetişmək üzrə. Bu cürə. Və sallallahu aleyhi və səyyidina və nəbiyyina.